Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillahirrahmanirrahim. Elhamdülillah və salatu və selamu alə Rasulillah və alə alihi və əshabihi əcma'in. Əmmə bə'd, dəyərli və möhtərəm qardaşlarım, aləmlərin Rəbbi olan Allaha sonsuz həmd sənalar, şükürlər, təriflər, xeyir dualar olsun ki, bizləri belə bir gözəl elm məclisində Allah Taalanın dini öyrənilən, uca Allahın ayələri, Rasul sallallahu aleyhi və səlləmin hədisləri oxunan məclisdə cəm edib topladı. Həqiqətən də insan bu dünyada hər bir xeyrə, hər bir nemətə Allahın müvəffəqiyyəti sayəsində nail olur. Həqiqətən də uca Allahın asanlaşdırması, bəndəsinə köməklik etməsi sayəsində nail olur. Əgər insan Allahın lütfu olmasa, Allahın bəxş etməsi olmasa, Allahın yardımı, köməkliyi olmasa, Allaha ibadət edə bilməz. Xeyirlərə, faydalara çata bilməz. Müvəffəq ola bilməz. Heç bir işində, heç bir əməlində. Alimlər Fatiha surəsində İyyəkə nə'budu və İyyəkə nəstə'in ayəsini təfsir edərkən Allahım biz yalnız sənə ibadət edir və yalnız səndən köməklik istəyirik belə təfsir etmişlər. Allahım biz yalnız sənə ibadət edirik və bu ibadətləri yerinə yetirməkdə səndən köməklik istəyirik. Səndən yardım, müvəffəqiyyət, köməklik istəyirik. Allah Taala buyurur: وَمَا بِكُمْ مِنْ نِعْمَةٍ فَمِنَ اللّٰهِ Sizə verilən hər bir nimət Allahdandır. Uca Allah tərəfindən o nimət sizə verilir. Dəyərli qardaşlarım, Allah Taalanın bizə bəxş etmiş olduğu ən əzəmətli, ən böyük nimət İslam və sünnə nimətidir. İslam və sünnə niməti. Həqiqətən də salih sələflər Allah Taalaya həmd edən zaman belə həmd edərlərmiş. Elhamdülillahi alə ni'metil islami və sünnə. İslam və sünnə nimətinə görə Allaha həmd sənalar olsun. Dəyərli qardaşlarım, Allah Rasulü sallallahu aleyhi və səlləm bir hədisində belə buyurur. Yahudilər 71 firqəyə bölünüb parçalandılar. Nasranilər, xaçpərəslər isə 72 firqəyə bölünüb parçalandılar. Mənim ümmətim 73 firqəyə bölünüb parçalanacaq. Bir firqədən başqa hamısı cəhənnəm odundadır. Səhabələr sual edirlər, ya Rasulallah, xilas olmuş, qurtulmuş o bir firqə hansı firqədir? Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, mənim və səhabələrimin yolun tutub gedən firqə. Mənim və səhabələrimin yolun tutub gedən firqə. Əziz qardaşlarım, bugün sizlər ilə Allah Rasulü sallallahu aleyhi və səlləmin və səhabələrinin, uca Allah onlardan razı olsun, yolunu tutub gedən Əhl-i sünnə vəl-cəməə firqəsi barəsində danışacağam. Əhl-i sünnə vəl-cəməə. Dəyərli qardaşlarım, Əhl-i sünnə vəl-cəməə İslamın özüdür. Məzhəb deyil, firqə, qrup deyil, birbaşa İslamın özüdür. Abdullah İbni Abbasın, Allah ondan və atasından razı olsun, buyurduğu kimi. Əhl-i sünnə vəl-cəməə. Ayrıca firqə məzhəb deyil, İslamın özüdür. Uca Allah buyurur, Vücuhun yəvmə izin musfirah, dahikətun müstəbişirah. O gün neçə-neçə üzlər ağaracaq. Sevinəcəklər, müjdələnəcəklər. Və vücuhun yəvmə izin aleyhə qabərah. Üzlər də olacaq ki, toz torpaq içərisində olacaqlar. Bu ayəni məşhur səhabə Abdullah İbni Abbas, Allah ondan və atasından razı olsun, belə təfsir edib. Üzləri güləcək, sevinəcək, müjdələnəcəklər,
Bunlar ehli sünne vel cemaadır. Ehli sünne vel cemaanın üzü gülecek, sevinç ve hoşbəxtlik içərisində olacaq. Üzü qaralacaq, toz torpaq içərisində olacaq bidət və zəlalət firqələrinin. Bidət firqələrinin, hava əhlinin, parçalanma və hizbiçilik edənlərin. Alimlərimizdən Hafiz İbn Kəthir rahimahullah deyir ki, əhli sünnə vəl cəma'a sözünü ilk dəfə işlədən Abdullah İbn Abbas olmuşdur. Allah Resulü sallallahu aleyhi ve sellemin sahabesi, bu ümmetin deryası. Allah ondan ve atasından razı olsun. Aziz kardeşlerim, ehli sünne vel cemaa onun itikadı Allah Resulü sallallahu aleyhi ve sellem ile gelmiş olan her bir habere iman getirip tasdik etmektir. Allah Resulü sallallahu aleyhi ve sellemin haber vermiş olduğu, bizlere təbliğ edib söylediği her bir haberi təsdiqləyib, doğrulayıb ona iman getirmektir. Allah Teala'nın əzəmətli kitabı Qur'an-ı Kerimdə çağırdığı yola, gösterdiği, yönettiği yola tabi olup bağlanmak. Uza Allah'ın kitabı Qur'an-ı Kerim'e ve Resul sallallahu aleyhi ve sellemin sünnəsinə, hədislərinə tabi olup İman getirip onların ardıyla gitmek. Ehl-i sünne vel cema'a Allah Resulü sallallahu aleyhi ve sellemin sahabeleridir. Allah Teala onlardan razıdır. Onlar da Allah'tan razıdırlar. Allah Teala onlar için içinde ebedi kalacakları, ağızları altından çaylar akan cennet bahçeleri hazırlamıştır. Allah Resulü sallallahu aleyhi ve sellemin sahabeleri ehl-i sünne vel cema'atın İmamlarıdır, başçılarıdır, muhacirler, sonra ensarlar, sonra onlardan sonra gelenler. Hakikaten de Peygamber sallallahu aleyhi ve sellemin sahabeleri Allah Resulü sallallahu aleyhi ve selleme en güzel şekilde tabi olan, onun buyruklarına en güzel şekilde eşidip itaat eden ve dini sonraki nesillere sadiklik, Əminlik ilə çatdıran xoşbəxt, mübarək insanlardır. Səhabə Allah Resulü sallallahu aleyhi ve sellemi mümin olarak görən, o iman üzere yaşayıp, o iman üzere dünyadan köçən şəxsə deyilir. Mümin olarak Allah Resulü sallallahu aleyhi ve sellemi görən, onunla karşılaşan, ve mümin olarak iman üzere bu dünyadan köçmüş şahsa deyilir. Sahabenin şartı üçtür. Allah Resulü sallallahu aleyhi ve sellem ile gelen dine iman getirmek. İki, Allah Resulü sallallahu aleyhi ve sellemi görmek. Üç, iman üzere mümin kimi, müsəlman kimi bu dünyadan köçüb getmek. Onlar en hayırlı nesildirler. Sahabelerden sonra gelir etba'u tabiunlar. Sahabelerin ardıca gelenler, onların talebeleri, tabiunlar Allah Resulü sallallahu aleyhi ve sellemi görmeyibler. Lakin Allah Resulü sallallahu aleyhi ve sellemi görenleri görübler. Sahabeleri görüp onlara iman getirip onların etrafında olup iman üzere bu dünyadan değişmiş, dünyalarını değişmiş şəxslərdir. Tabiyondan sonra isə gəlir ətbə'u tabiyonlar, onların tələbələri. Və sonraki İslam imamları ta bu günümüzə qədər. Onlar əhl-i sünnə vəl cəmaadırlar. Allah Resulü sallallahu aleyhi ve sellemin yoluna tabi olmuş, onun şəriyyətinə sözlə, əməllə, eytiqad ilə tabi olan şəxslərdir. Əhl-i sünnə vəl cəmaa. Dəyərli qardaşlarım, Ehli sünne adlanmalarının sebebi sünneden mühkem şekilde tutunmalarına göredir. Ehli sünne vel cemaa ona göre ehli sünne adlanıp ki sünneden mühkem şekilde tutunmalarına göre. Allah Resulü sallallahu aleyhi ve sellem vesiyet edir ki benim ve raşidi halifelerimin sünnesinden mühkem yapışın.
Allah Resulü sallallahu aleyhi ve sellemin sünnesine mühkem yapıştıklarına göre ehli sünne adlanmışlar. Ehlül cema'a, cemaat ehli adlanmalarının sebebi ise hak üzerinde birleşip toplanıp cem olmalarına göredir. Hak üzerinde, hakkın etrafında birleşip toplanıp cem olmalarına göre ehli sünne vel cema'a adlanmışlar. Ehli sünne ve cemaat. Ehlül cema'a, cemaat ehli. Manası hak üzerinde birleşip toplanıp ve bölünüp parçalanmayanlardır. Hak üzerinde birleşme kifayet etmir. İnsan hak üzerinde birleşip toplandıktan sonra gerek parçalanmasın. Firgelere bölünmesin. 5 nefer burada, 3 nefer burada, 6 nefer burada olmasın. Bu cemaat olmak sayılmır. Hava ve bid'at ehline bakan zaman öz içerilerinde firgelere bölünübler. Mu'tezilerin içerisinde neçe tane firgeler var? Aşarilerin içerisinde neçe tane firgeler var? Mu'tezileler, Maturidiler neçe firgelere bölünübler? Rafiziler onlarla firgelere bölünübler. Ehli sünne vel cema'i ise sünneden mühkem yapışır, cemaat olur, birleşir ve parçalanmıyor. Değerli kardeşlerim, Allah Resulü sallallahu aleyhi ve sellemin sahabeleri ehl-i sünne vel cemaatın imamlarıdır. Sonra onlardan sonra gelen tabiunlar. Tabiunlardan sonra ise gelir büyük alimler. İmam Malik, hicret evinin imamı. İmam Malik, İmam Muhammed İbni İdris Eş-Şafi'i, Allah rahmet eylesin. İmam Ahmed İbni Hanbel, İmam Ebu Hanife, İmam Sufyan el-Thawri, İmam Mücahid, İmam Evza'i, İshak İbni Rahavey ve diğer alimlerin hamısı Ehl-i Sünne vel Cemaat'in egidesi menhecinde olup, sözle, emelle, itikad ile tabi olup, insanlara bu hak menheci öğretip çattırmışlar. Değerli kardeşlerim, mühteser, kısa olarak Ehl-i Sünne vel Cemaat budur. Sözle, İtikadla, emelle Allah'ın kitabına, Resul sallallahu aleyhi ve sellemin sünnesine tabi olan şahsa. Ehli sünne vel cemaatın egidesinden ve menhecindendir ki, günaha düşen, asilik eden şahs İslam'dan çıkmır. Asilik etmesi, günaha düşmesi onu İslam'dan çıkartmır. Eləcə də əhl-i sünnə vəl cəmaatın əqidəsindən və mənhəcindən çıxarmır. Fərz edək ki, bir insan valideynə qarşı nankördür, qohumluq əlaqələrin kəsir, içki içir, oğurluq edir, böyük günahlar edir. Bu əməllər onu İslamdan çıxarmadığı kimi əhl-i sünnə vəl cəmaatdan da çıxarmır. Amma onun üzərinə vacibdir ki, Allah'tan bağışlanma isteyip ona tövbe etsin. Allah'tan bağışlanma isteyip ona tövbe etsin. Tövbesinde azimli olsun, sadık olsun ve bir daha o günaha kayıtmamaya çalışsın. Ehl-i sünne vel cemaatın itikadı budur. Asi olan şahs, günahkar olan şahs İslam'dan çıkmır. İslam'dan çıkmadığı kimi ehl-i sünne vel cemaatın əqidəsindən çıkmır. O şahs zayıf imanlı şahs adlanır veya imanında nöksan olan, zayıflik olan şahs diye adlanır. Değerli kardeşlerim, ehl-i sünne vel cema'a diğer bid'at ve zelalet firgelerinden en çok farklandığı onun egidesi ve itikadıdır. Egidesi ve itikadıdır. Ehl-i sünne vel cema'a göre iman dil ile söylemek, qəlb ilə təsdiq etmək, üzvlər ilə isə əməl etmək deməkdir. İman Allah Taala'ya itaat etməklə, ibadətlərlə artır, günahlar və asiliklər ilə isə azalır. İmanın şöbələri var. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, iman 60 və bəzi, bir hədisdə gəlir 70 və bəzi şöbələrdən ibarətdir. En uca şöbəsi La İlahe illallah, en aşağı şöbəsi isə
insanlara əziyyət verən bir şeyi götürüb yoldan qırağa qoymaq, həya da imandan bir şöbədir. Dəyərli qardaşlarım, bu, əhl-i sünnə vəl cəmaətin eytiqadıdır, inancıdır. Digər firqələr haqqa, əhl-i sünnə vəl cəmaəyə elə burada müxalif olurlar, əks olurlar. Xavariclər. Xavariclərə görə iman, dil ilə söyləmək, qəlb ilə təsdiq etmək, əzalar ilə isə əməl etmək deməkdir. Lakin onlara görə iman artıb azalmır. İman bütöv bir şeydir. Artır və azalmır. Əgər imandan nəsə getsə, bütövlükdə iman gedir. Asili gedən şəxs, günaha düşən şəxs İslam dairəsindən çıxır. Onların tam əksi murciyalardır. Murciyalar deyirlər ki, iman mücərrəd şəkildə təsdiq etməkdir. Allahın varlığını təsdiq etsən, artıq sən mömin sayılırsan. Murciyalardan da zəlalətdə cəhmiyyələrdir. Cəhmiyyələr isə deyir ki, iman qəlbində Allahı tanımağın kifayətdir. Təsdiq etməsən belə. Qəlbində Allahı tanısan, kifayətdir. Dəyərli qardaşlarım, həqiqətən də bütün bu firqələrin azmalarının səbəbi əqidə məsələləridir. Eytiqadi məsələlərdir. İmanda, əqidədə, eytiqatda xataya düşmələridir. Allah Taala Qur'an-ı Kerimdə bizə imanın söz, əməl, eytiqad olmasını bildirir. Həm Qur'an-ı Kerimdə, həm də sünnədə. İmanın şöbələrinin olmasını Allah Resulü sallallahu aleyhi ve sellem bizə bildirir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, iman 70 və bəzi şöbələrdən ibarətdir. Bu hədis xavariclərə cavabdır. Onlar deyirlər ki, iman şöbələrdən ibarət deyil. Halbuki imanın 70-dən çox şöbəsi var. Ən uca şöbəsi La ilahe illallah kəlməsidir. Bu, cəhmiyyələrə və murciyalara cavabdır. İman dil ilə söyləməkdir. Onlar deyirlər ki, qəlbdə eytiqad edib təsdiqləsən, bəsdir. Halbuki iman ən birini dil ilə söyləmək və ədnəhə imatatul əzə anit tariqi. İnsanlara əziyyət verən bir şey götürüb yoldan qırağa qoymaq. Dil ilə söyləmək, əzalar ilə isə əməl etmək deməkdir. Əməl etmək deməkdir, dəyərli qardaşlarım. İman Allaha itayətlə artır. O qədər artır, o qədər artır ki, dağlardan da böyük olur. Zikirlər, dualar, Quran oxumaq, salih işlər insanın imanını hətta dağlardan da böyük edir. Asiliklər isə imanı zəiflədir. O qədər zəiflədir, o qədər zəiflədir ki, insanda imanın az qala zərrəsi qalır. Az qala zərrəsi qalır. Əziz qardaşlarım, murciyalara görə iman artıb və azalmır. İman artıb və azalmır. Həm xavariclərə görə, həm də murciyalara görə iman artıb və azalmır. Əgər qəlbində sən Allahı təsdiq etsən, artıq sən mömin sayılırsan. Etdiyin günahlar, asiliklər sənin imanına heç bir təsiri yoxdur. Salih əməllər də sənin imanını artırmır. Günahlar o imana təsir edib azaldmadığı kimi, salih əməllər də onu artırmır. Əgər insan qəlbində Allahı təsdiqləyib doğrulasa, onun imanı ilə peyğəmbərlərin imanı eynidir. Mələklərin imanı eynidir. Hətta ən fasiq adam olsa belə, ən günahkar adam olsa belə, qəlbində Allahı təsdiqləyirsə, onun imanı ilə rəsulların imanı eynidir. Peyğəmbərlərin imanı eynidir. Bu qədər zəlalət və azmış bir tayfadılar. Murciyalar. Xavariclər isə, dəyərli qardaşlarım, ən xəbis tayfadırlar. Ən pis tayfadırlar. Belə ki, onlar müsəlmanları düşmüş olduqları böyük günahlara görə
təkfir edib dindən çıxardırlar. Onların qanlarını tökürlər, öldürürlər, canlarını, mallarını isə halal sayırlar. Səbəbi onun böyük günah etməsi, zinaya düşməsi, adam öldürməsi, oğurluq etməsi kifayətdir ki, o adam dindən çıxır, onu öldürmək icazəlidir. Xavariclərin azğın və zəlalət etiqadları budur. Əziz qardaşlarım, həqiqətən də bu əqidə Qur'an-ı Kerimə əks və müxalifdir. Sünnəyə əks və müxalifdir. Allah Teala oğru barəsində Qur'an-ı Kerimdə hədd cəzasının tətbiqini əmr edir. Öldürülməsini yox. Bir insan dinin dəyişsə onun hökmü nədir? Onu öldürmək. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, kim dinini dəyişərsə onu öldürün. Bunu da icra edir əmir sahibi. Biz sıravi ammi cemaat bunu edə bilmərik. Əmir sahibi bunu edir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, kim dinini dəyişərsə, İslamdan qaydarsa, İslamdan çıxarsa onun hökmü öldürmək deyir. Oğruluq əməli insanı İslamdan çıxartsaydı, Allah Teala oğrunu öldürməyi mi əmr edərdi, yoxsa ona hədd cəzası tətbiq etməyi mi əmr edərdi? Allah Teala öldürməyi əmr edərdi. Lakin oğruluq insanı İslamdan çıxartmır. Dəlil, uca Allah buyurur ki, وَالسَّارِقُ وَالسَّارِقَةُ فَقْطَعُوا اَيْدِيَهُمَا cəzəən bimə kəsəbə. Oğurluq edən kişinin və oğurluq edən qadının etdikləri oğurluqlara görə əlini kəsin. İslamdan çıxmır o insan. İslamın hədd cəzası ona tətbiq olunur. Nə üçün? Onun oğurluq günahının cəzası yüngülləşsin deyə. Oğurluğu bağışlansın deyə. Kəffara olsun deyə. Aydın olur dəyərli qardaşlarım. Çox içki içən bir şəxs olub. Allah Resulü sallallahu aleyhi ve sellem o içki içən şəxsi gətirdir huzuruna. Ona hədd cəzası tətbiq etmək üçün. Səhabələrdən biri deyir ki, Allah sənə lənət eləsin. Nə çox içki içib gəlirsən bura. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ona lənət oxuma. Həqiqətən də o Allahı və Rəsulunu sevir. Allahı və Rəsulunu sevir. Dəyərli qardaşlarım, kafir Allahı və Rəsulunu sevər. Kafir Allahı və Rəsulunu sevər. Heç vaxt. Allah Rəsulu sallallahu aleyhi və səlləm deyir ki, onu lənət eləmə. O mümindir. Onun qəlbində Allaha və Rəsula məhəbbət var. Ona lənət eləmə. Şəriətimizdə içki içənə də Allah lənət eləsin gəlir. Onu daşıyana da, alana da, satana da hamısına lənət gəlir. İçki içənə lənət gəlir. Allahın rəhmətindən uzaq düşsün. Allahın rəhmətindən qovulsun. Müəyyən şəxsə gələndə isə səhabə lənət oxuyur. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, lənət oxuma, o Allahı və Rəsulunu sevir. Dəyərli qardaşlarım, bu hədis də dəlildir ki, heç də böyük günah sahibi İslam dairəsindən çıxmır. Zina edən qadın Allah Rəsulü sallallahu aleyhi və səlləmin yanına gəlir ki, ya Rəsulallah, məni daşqalaq elə. Gəlir ki, məni daşqalaq elə. Bağışlanmağıma səbəb olsun. Çünki hədlər ki var, ha, dəyərli qardaşlarım, İslamda qoyulan hədlər elənən günahın bağışlanması üçün gəlib. Bağışlansın, səbəb olsun deyə gəlib. Kəffara olsun deyə gəlib. Allah Rəsuluna deyir ki, sallallahu aleyhi və səlləmə, məni rəcm et. Bu rəcm, o daşqala, o qadının günahının yuyulması üçün idi. Əgər zina edən şəxs dindən çıxsaydı, Allah Rəsulü sallallahu aleyhi və səlləm onu rəcm edərdi, yoxsa öldürülməyə əmr edərdi. Dindən çıxanın hökmü öldürməkdir. Lakin oğurluq insanı dindən çıxardmır, Allah Teala deyir, əlin kəsin. Cəza olaraq. İçkinin insanı
İslam'dan çıxartmır. Qırmac onun həddidir. Zina eləyən evli qadın rəzm olunur. Hamısı bunlar, dəyərli qardaşlarım, şəriət başçı, qazı tərəfindən, onların qərarından sonra yerinə yetirilir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, لَا يَزْنِ الزَّانِ حِينَ يَزْنِ وَهُوَ مُؤْمِنِ Zina edən mümin ola ola zina etməz. Oğurluq edən mümin ola ola oğurluq etməz. İçki içən mümin ola ola içki içməz. Xavariclər bu hədisi əsas alıb şübhə gətirirlər ki, görürsən, Allah Resulü sallallahu aleyhi ve sellem içki içən üçün deyir, mümin içki içməz, oğurluq eləməz, zina etməz. Dəyərli qardaşlarım, bu onların pis və zəlalət fəhimlərinin məhsuludur bu sözlər. Əslində o hədisin şərhi belədir. Mümin adam kamil imanlı halda olarkən zina etməz. Mümin kamil imanlı ikən, imanı artar ikən zina etməz. O insan o zinanı edən zaman onun imanı zəif ola ola edir. İnsan günaha nə zaman düşür? İman zəifləyəndə. İman zəifləyəndə gedir günahlara düşür. İçki içən adam kamil imanlı ola ola içki içməz. İçkiyə düşməsinin, qurşanmasının səbəbi onun imanının zəif və naqis olmasına görə deyir. Hədisin də şərhi belədir. Mümin kamil iman üzərə içki içməz. Kamil imanlı ola ola içki içməz. Onda iman var. İçki içsə belə, oğurluq eləsə belə onda iman var. Lakin o iman naqisdir. Nöqsanlıdır və zəifdir, dəyərli və möhtərəm qardaşlarım. Əhl-i sünnə vəl-cəma'a, bax, bu iki firqənin tam ortasındadır. Allahın rəhmətinə bel bağlayıb, əmələ ehtiyac yoxdur deyən murciyalar ilə günah sahibin təkfir edib, dindən çıxardan xavariclərin tam ortasındadır. Əhl-i sünnə vəl-cəma'a bu iki firqənin ortasındadır. Allaha qəlbdə iman gətirmək, onu dil ilə söyləmək, əməllər ilə isə yerinə yetirmək. Asiliklər insanın imanını zəiflədir, naqisləşdirir, amma İslamdan çıxartmır. Dəyərli qardaşlarım, bu Əhl-i sünnə vəl-cəmaatın etiqadıdır. Əhl-i sünnə vəl-cəmaa Allah Resulü sallallahu aleyhi ve sellemin sahabələrin sevir. Onlara qarşı nə qəlblərində, nə də dillərində kinə, kudurətə yol vermirlər. Allah Teala Həşr surəsində ardıcıl olaraq birinci mühacirləri tərifləyir. Sonrakı ayədə ənsarı tərifləyir. Bildirir ki, mühacirlər fəzilət yönündən ənsardan daha üstün və daha fəzilətlidirlər. Sonra üçüncü bir tayfa var, onları tərifləyir. Həqiqətən də bu üçüncü tayfa xilas olmuş tayfadır. Bu üçüncü tayfadan qeyri bütün tayfalar azğınlıq və zəlalət içərisindədir. Nədir bu üçüncü tayfanın xüsusiyyəti? وَالَّذ۪ينَ جَاءُوا مِنْ بَعْدِهِمْ Səhabələrdən sonra gələnlər, mühazirlər, ənsarlardan sonra gələnlər belə dua edirlər. Rabbənə اِغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذ۪ينَ سَبَقُونَ بِالْإِيمَانِ Ey Rəbbimiz, bizi və bizdən əvvəl iman gətirmiş qardaşlarımızı bağışla. Qurtulmuş olmalarına ən birinci dəlil nədir? Dilləri Allah Resulü sallallahu aleyhi və səlləmin səhabələrinə qarşı pis söz söyləməkdən, nalayiq sözlər deməkdən salamatdır. Əmin amanlıqdadır. Ayənin artı var. وَلَا تَجْعَلْ ف۪ي قُلُوبِنَا غِلَّنْ لِلَّذ۪ينَ آمَنُوا Qəlblərimizdə isə iman gətirənlərə qarşı kinə və kudurətə yol vermə. Ayənin bu hissəsi də dəlildir ki, qurtulmuş firqə qəlbində Allah Resulü sallallahu aleyhi və səlləmə qarşı kin və kudurət bəsləmir.
Ona göre de Şeyhülislam İbn Teymiyye rahimehullah Akidatü Ehlü Sünne ve'l Cemaa kitabında der ki, Akidatü Tahaviye kitabında der ki, min usul ehli sünneti vel cemaati selameti kulubihim ve elsinetihim li ashabi Resulillah sallallahu aleyhi ve sellem. Ehli sünne vel cemaatın üsullarından biri de kalplerinin ve dillerinin Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerine karşı salamatlık ve emin amanlık içerisinde olmasıdır. Ehli sünne vel cemaat bunlardır. Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerini sevip dillerinde ve kalplerinde onlara karşı kine, kudurete yol vermeyen, nalayık danışmayan şahsler. İmam Tahavi rahimahullah meşhur Hanefi alimlerindendir. Akidatü Ehl-i Sünne ve'l Cemaa kitabında deyir: "Nuhibbu ashab-ı Resulullah sallallahu aleyhi ve selleme ve la nufritu fi hubbihim." Biz Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerini severik. Onlara sevgidə həddimizi aşmırıq, ifrada varmırıq. Onlara haqqı olduqlarından yüksəyə qaldırmırıq. Və onlardan heç kimə də qarşı buğz etmirik. Kin, kudurət bəsləmirik, dil uzatmırıq. Sonra deyir, onları sevenleri de severik. Onlara buğz eleyenlere, gazap eleyenlere de biz gazap ederiz. Sahabelere gazap eden kimlerdir? Rafiziler. Rafiziler sahabelere gazap eden, kim besleyen tayfadır. Sonra buyurur ki, sahabeleri sevmek dinun ve ihsanun ve iman. Dindir, yaxşı əməl ve imandır. Allah'a iman getirmektir. Onlara buğz etmek ise kufrun ve nifagun ve tuğyan. Küfürdür, nifak ve tuğyan edip həddi aşmaqdır. İmam Tahavi rahimahullah buyurur bu sözü. Kim onlara dil uzadırsa artık o doğru yolda değil. Sahabeler mövzusunda ehli sünne vel cemaa onları teşvir edip dinden çıxardan xavariciler ile onları haklarından, menzillerinden daha yükseğe kaldıran rafizilerin tam ortasındadır. Tam ortasındadır. Bu ehl-i sünne vel cemaatin itikadıdır. Ehl-i sünne vel cemaat itikad edir ki, hakime karşı, emir sahibine karşı, hem diliyle, hem eliyle, hem de kalbiyle sıkmak, huruc etmek olmaz. İnsanın eli xurucdan, hakimə qarşı çıxmaqdan salamat və əminəmanlıq içərisində olmalıdır. Dili ilə hakimi alçaltmamalı, gözdən salmamalı, ona tələ etməməlidir. Qəlbində isə ona qarşı kin, küdurət içərisində olmamalıdır. Əksinə onun ətrafında toplanmalı, ona nəsihət etməli, onun islahı üçün çalışmalı, dualar etməlidir. Bu, əhl-i sünnə vəl cəmaatın eytiqadıdır. Əhl-i sünnə vəl cəmaa cihadı əmir sahibi ilə birlikdə edir. Cihad edən zaman başda əmir sahibi gedir. Sonra onlar əmir sahibinə tabi olurlar. Əmir sahibinin əmri olmadan, başçının tapşırığı olmadan onlar cihad etmirlər. Bu, əhl-i sünnə vəl cəmaatın eytiqadıdır. Değerli ve mühterem kardeşlerim, Allah Teala bizleri bu əqide üzere yaşadıb, bu əqide üzere dünyadan köçməyi nəsib etsin. Həqiqətən də əhl-i sünnə vəl cəmaa firqatun naciyə. Xilas olmuş firqadır. Xilas olmuş tayfadır. Uca Allah bizi o tayfadan etsin. Allah Teala bizi əhl-i sünnə vəl cəmaatın əqidəsinə, mənhəzinə yönləndirsin. O əqide ve mənhəc üzerinde bu dünyadan köçməyi bize nəsib etsin. Amin. O əhl-i sünnə vəl cəmaa ki Allah'ın kitabına, Resul sallallahu aleyhi ve sellemin sünnəsinə ve sahabelerin fəhminə tabi olurlar, uyurlar, özlerinden dinə nə bir şey artırırlar, nə də dindən bir şeyi əksildib
azaldmırlar. Allah Teala hər birimizi bu əqidə və mənhəc üzərində yaşadıb, bu əqidə və mənhəc üzərə dünyadan köçməyi nəsib etsin. Dəyərli və əziz qardaşlarım, uca Allah bizim bu məclisimizi faydalı, mübarək etsin. Allah Teala hər birimizdən razı olsun. Daha gözərin və daha doğrusun Allah bilir. Və sallallahu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəthira ilə yevmiddin.